Rusya ordusunun Lugansk və Donetsk vilayətlərini tamamilə nəzarətə götürmək cəhdləri davam edir. Son sutkada döyüş bölgəsində 23 toqquşma qeydə alınıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Qeyd olunub ki, Rusiya qoşunları Xarkov vilayətinin Qatişa bölgəsi və Avdiyevka istiqamətində inzibati mərkəz ərazisinə hava zərbələri indirib. Dnepr şəhəri yaxınlığına düşən raketlər 20 nəfərin yaralanmasına səbəb olub. Ümumilikdə 17 nəfər xəstəxanaya yerləşdirilib. Yaralılar arasında 5 uşaq da var. Onlardan üçünün vəziyyəti ağırdır. Lugansk vilayətinin Novoselovsk yaxınlığında isə hücum əməliyyatlarının qarşısı alınıb. Amerika Birləşmiş Ştatları Mərkəzi Kəşfiyyat İdarəsinin keçmiş direktoru David Petruis əmindir ki, Ukraynanın əşhüzüm əməliyyatı çox güclü olacaq və bu zaman Ukrayna müdafiə qüvvələri ümumi qoşun effektinə nail olacaq. Bu barədə general The Guardian'a danışıb. O bildirib ki, Ukrayna müdafiə qüvvələri ahəng və kompleks şəkildə irəliləyəcək. Onlar müxtəlif tapşırıqları yerinə yetirəcəklər. Onların arasında mina təmizləmə, yarmalar, qoşunları qorumaq üçün hava hücumundan müdafiə vasitələri var. Ukrayna ordusu radioelektron mübarizədən istifadə edəcək. Logistikanı təşkil edəcək, artilleriya və mina atanların dəstəyi ilə işləyəcəklər deyə o vurğulayıb. General əlavə edib ki, Ukrayna hərbiçiləri bütün ölkəni azad etmək niyyətindədirlər. Xatırladaq ki, daha öncə Ukrayna prezidenti Volodymyr Zelenski The Wall Street jurnalı müsahibəsində ordusunun artıq əsl hücuma hazır olduğunu açıqlayıb. İlkin Cəlilzadə, ASTV Xəbər.